İmtahan boyu sualları həll etdikcə, sualları tapdıqca həyəcanım olmurdu. Və sonda kodlaşdırma hissəsinə gəldikdə bir az da diqqətli oldum ki, kodlaşdırma səhv etməyim və artıq imtahana çıxanda hiss edirdim ki, 700 var artıq. Bakı şəhəri 45 saylı orta məktəbin şagirdi olan Elvin Kərimli 3-cü ixtisas qrupu üzrə keçirilən qəbul imtahanında ən yüksək nəticə göstərərək 700 bal toplayıb. Orta məktəbdə dərslərini əla qiymətlərlə oxuyan Elvin qəbul imtahanına da məsuliyyətlə hazırlaşıb və beləliklə həm ailəsinin, həm də müəllimlərinin inamını doğrulub. 2 ildir bilinç mi müəllimlərlə bir cəziyyət çəkirik və bunun bəhrəsini görmək çox xoşdur. Sınaq imtahanlarında yüksək ballar topladım. Həmçinin aprel 29-cu son sınaq imtahanında 700 bal topladım. Və bu artıq məndə özümə güvəni daha da artırır ki, niyə də qəbulda olmasın. Müəllimlərim də, valideynlərim də, dostlarım da, tanışlarım da mənə dedilər ki, biraz da səbir elə, biraz da diqqətli ol. Elvin qəbul imtahanlarına hazırlaşan zamanlarda istirahətinə də kifayət qədər zaman ayırıb. Deyir ki, uğurun əsas sirri dərslərini sevə-sevə oxumaqdır. Yəni mən sosial şəbəkədə istifadə etmişəm. Yəni müxtəlif intellektual oyunlarda baxırdım, kitab da oxuyurdum boş vaxtlarımda. İstirahət saatlarının ən çox istirahət saatlarına mən xüsusi yer verirdim. Çünki insan əsasən istirahət lazımdır ki, beyni yorğunluqdan xilas olsun. Əsasən gündə 5-6 saat dərs oxuyurdum. Çünki məncə bu daha lazımdır. Çünki 3-cü ixtisas qrup bildiyiniz kimi əzbər fənlərədir və bu da vaxt aparandır. Ona görə də gündə 5-6 saat təxminən dərs oxuyurdum. Müəllimlərimin də sayəsində, onların mənə verdiyi tövsiyələr sayəsində bu nəticəni qazandım. Məsləhətim odur ki, sistemli oxusunlar. Oxuduqları saatdə ancaq oxumağı fikirləşsinlər. Çünki başqa şeylərə fikirləşdikcə də dərs qavraya bilmir insan. Həmçinin oxumağı oxuma xatirinə yox, sevə-sevə oxusunlar. Dərsə marağı olduqca, sevə-sevə oxuduqda da əlbəttə ki, hər şey yaxşı alınır. O, təhsil alacağı universiteti hələ müəyyənləşdirməsə də, hüquqşünaslıq ixtisası üzrə oxumaq istəyir. Qeyd edək ki, Elvin Kərimli 2017-2018-ci tədris ilində keçirilən Respublika Fən Olimpiadalarında tarix fənni üzrə bürünc medalın sahibi olub. Həmçinin nə, harda, nə zaman və əlaçı intellektual bilik yarışlarının qalibidir. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.